Mən Qərbov Cəbrayıl, 1995-ci ildə Zülfü rayon Millət kəndindən olmuşam. 8 ildir idmanla məşğulam. 5 döyüş keçmişəm professional. 4-ündə qalib olmuşam, 1-ündə məğlub olmuşam. İstərdim məşğul olduğum idman növü haqqında məlumat verim. Kickboks dünyada populyar bir idman növüdür və bu Naxçıvanda da geniş yayılmışdır. Kickboks ağır bir idman növüdür. Nəyə görə? Çünki əl və ayaq zərbələri daha güclü vurduğuna görə və düşünməsinlər ki, yəni bu kickboks növündə 3 gün, 5 gün gəlib də mən harasa gedəcəm, nəyəsə nail olacağım. Xeyr, yəni burada ən az professional döyüşə çıxmaq üçün 3 il, yəni ən az 3 il məşğul olmalısan. Ondan sonra döyüş zamanı ringə alışmaq belə, yəni çox zaman tələb edir və mən bunu yaşamış biri olaraq deyirəm ki, kickboks növü çox sərt bir idman növüdür. Uşaqlıqdan qardaşımla bircə idmana çox həvəsimiz var idi və ev şəraitində çox məşqlər edirdik. Ondan sonra qardaşım İstanbula getdi, orada fəaliyyətini davam elədi, məşq fəaliyyətini. Mən isə Bakıya getdim. Bakıda artıq məşqlərimi davam etmək üçün bir kluba getdim, yazıldım. Orada Anar Lalayev müəllimim oldu. Çox məşqlər etdim orada, 3 ilə yaxın məşqlərimizi davam elətdirdim orada. Ondan sonra bir çox klublar arası döyüşlərə çıxdım. Ondan sonra qardaşımın döyüşlərinə baxaraq çox həqiqətən həvəs verici, qurur verici döyüşləri olubdur. Baxaraq, mən də artıq həvəslənirdim, dedim, mən də haçansa bir gün artıq gedib, mən də professional döyüşməyə başlayacağım. Və onun arzusuyla, istəyi ilə ora o addımlarla getməyə başladım. Ondan sonra Naxçıvana gəldim, əsgərlik vaxtındaydı. Əsgərlikdə də istehkamçı kəşfiyyatçı olmuşam. İdmanımı da orada yenə buraxmırdım, turnikdə və bütün fizik məşqlərinin hamısını orada edirdim. İdmanda Fəxri Fərmanla təltif olunmuşam. Qatış üzrə birinci yeri tutmuşam, orada da Fəxri Fərmanla təltif olunmuşam komandan tərəfindən. Ondan sonra əsgərimi bitirdikdən sonra gəldim artıq qardaşım məni çağırdı İstanbula. Gəl burada məşqini davam elə. Ondan sonra yola düşdüm, İstanbula getdim. Orada məşq fəaliyyətimi göstərməyə başladım, Ləvənd Bulud Fight Club-da. Bizim oradakı müəllimimiz Ləvənd Bulud olubdur. Milli takımlar antrenörü, Mücadilə Sporlar Federasiyon Başqanı, bir çox professional döyüşçülərin təşkilatçısıydı. Ləvənd Bulud müəllimdə çox ağır məşqlər keçirdi. Həm qardaşımla bircə məşqlər edirdim, çox ağır məşqlər, crossfit-di, fizik məşqlərdi. Lapalar işləyirdik, ondan sonra artıq klublar arası bir neçə döyüşlər də keçirdim İstanbulda. Ondan sonra müəllim məni professional döyüşlərə çıxmağa layiq gördü. Və vaxt gəldi çatdı, professional döyüşə çıxdım, ilk döyüşmə. Vendetta Championsına aid, Dünya Çempionlar gecəsində. Döyüşə çıxmamışdan 10 gün qabaq ayağımdan güclü bir zərbə alaraq, yəni ayağımı 10 gün yerə basa bilmədim, 10 gün qalmışdı. Məşqlərimi davam etdirə bilmədim 10 gün. Heç bir şəkildə məşqlərimi əl işlədə bilirdim, amma ayağımı yerə basa bilmirdim, ayaq zərbələrini işlədə bilmirdim. Və çox həyəcanlı idim o döyüşdə. Rəqibim Muhammed Eftekari İranlı olacaqdı və onu araşdırmağa başladım. 15 döyüş keçmişdi, 15-ində qalibiyyətlə qazanmışdı. Və mən biraz orada tərəddüd etməmdə qalibiyyətinin çox olmağı idi. Yarışın keçiriləcəyi yer Ülkər Spor Arenadaydı və orada 35 minə yaxın adam vardı, izləyici vardı. Və orada atmosfer çox böyük idi, yəni həyəcan verici idi çox. Kameralar və orada professional, yəni 5 qat dünya çempionu Pərviz Abdullayev məsələn, bir çox döyüşçülər vardı yanı sıra, yəni dünya çempionları. Onlarla orada o döyüşü paylaşmaq mənim üçün çox qurur verici idi. Naxçıvanın, həm Naxçıvanın adından döyüşməyim, həm də ölkəmizi təmsil eləmək idi. Rəqibimi yenə də araşdırdıqdan sonra artıq çox rahat bir şəkildə ringə çıxdım, tullana-tullana. Ki, ayağımın zədə aldığımı bəlli etmədən ringə qədər gəldim. Bir çox insan gözləmirdi mənim döyüşümü udacağımı, çünki
rəqibim çox güclü idi, çox belə əzimkarlı idi. Və mən onun qabağında yəni heç nə gözümü qaçırtdım, nə də arxaya geri bastım. Ancaq üstünə döyüşərək, əl zərbələrindən, ayaq zərbələrindən işlədərək üstünə davamlı getdim. Mən düşünürdüm ki, rəqibin ayaq zərbələri daha güclüdür. Ən çox əl zərbələrini işlədirdim ki, ayaq zərbəsi vurunda əl zərbəsindən qarşılıq verməmişəm. Amma ayaq zərbələri çox təhlükəli idi. Yenə də əldən ötürmədim, yenə davam etdim. 3-0-la döyüşü qazandım. Bu qalibiyyət mənə başqa döyüşlərə çox yaxşı motivasiya elədi və döyüşü uduqdan sonra Ləvənd Bulud artıq öz ləqəbini, Aslan Yürək ləqəbini mənə verdi. Ondan sonra məşqlərimə çox güclü bir şəkildə hazırlaşdım başqa döyüşlər üçün və ondan sonra güclü fizikmi qatışlardı, ondan sonra spaniklərimizə davam etdik. İlk idmana başladığımız vaxtlar kənddə ilk öncə bir turnik düzəltdik və özüm eləyirdim, eyni zamanda Cəbrəli də öyrədirdim. Baxmayaraq ki, evdən çox yaxşı yanaşmırdılar bu idman eləməyimizə, çünki dərslərimizi oxumağımızı istəyirdilər. Biz hər dəfəsində yayınıb bundan turnik düzəldib, yenə də orada məşqlərimizi eləyirdik. Biraz böyüdükdən sonra Cəbrəli ilə mənim yollarımız ayrıldı, mən əsgərliyə getdim. Əsgərliyi bitirdikdən sonra Türkiyəyə getdim. Mən idmanla məşğul olduğum üçün istəyirdim ki, mənim qardaşlarım da daha yəni professional bu yolu davam eləsinlər, idmanla məşğul olsunlar. Ona həmişə, hər dəfə danışdığımda sıslıq məsləhət görürdüm ki, Cəbrəli, get, idmanla məşğul ol. Amma mən bilirdim ki, o bacarıqlıdır. İdman eləsə, daha başarılı olar. Sonra o da başladı idmanla məşğul olmağa. Bir neçə il Bakıda məşğul oldu. Ondan sonra eyni zamanda mən də döyüşürdüm. O da mənim döyüşlərimə baxırdı, bəzən məsləhət verirdi. Qardaş, bunu belə elə, elə elə. Sonra Cəbrəlin artıq Türkiyəyə gəldi və daha çox vaxt keçirməyə başladı. Bir yerdə idman elədiyimizdə, yəni hər kəs deyirdi ki, siz idman eləyəndə sanki qardaş deyilsiniz. O qədər bir-birimizlə sərt idmanlarımız olurdu. Sadəcə onda əsi olan o idi ki, çalışqanlığı yoxdur. Yəni, deyirdi ki, mən hazıram. Məsələn, Ləvənd Hoca bəzən ona deyirdi, Cəbrəl, sən yarışa gedəsən, hazırlanmalısan. O deyirdi, mənim ürəyim yetər, mən hazıram. Və idmançı üçün də bu çətin bir şeydir. Çünki sadəcə ürək yetmir. Çalışqanlıq da lazımdır. Güclü məşqlər etmək lazımdır ki, sən yarışda çətinlik çəkməyəsən rəqibin qarşısında. Cəbrəlin ən yadımda qalan döyüşlərindən biri o idi ki, Vendetta-ya hazırlaşmışdı. Bu, Cəbrəlin ilk peşəkar döyüşü idi. Cəbrəl, təəssüflər olsun ki, bir 10 gün qala Cəbrəl ayağından
ağır bir şəkildə zədə aldı. Və buna biz Cəbrayil yarışdan qatılmamasını istədik, amma o yenə də mən döyüşəcəm dedi və yarışa hazırlaşdı, döyüşə çıxdı. Biz çox həyəcan keçirmişdik, hətta Ləvənd Hoca da qorxmuşdu. Mən də qorxmuşdum ki, Cəbrayil çox ağır şəkildə nakaltı ola bilər. Heç yadımdan çıxmaz, Cəbrayilə mən axırıncı səfər orada onu motivə edərkən görürdüm necə titrədiyini, çünki onun üstündə məsuliyyət var idi. Onu evdə izləyirdilər, Azərbaycanda izləyirdilər və bu döyüş onun üçün çox uğurlu oldu. Ayağının zədəli olmağına baxmayaraq, təcrübəli bir rəqibə qarşı yaxşı vuruşdu və sonu qalibiyyətlə bitdi. Cəbrayil hətta güclü rəqiblərə qarşı təklif alırdı. Ləvənd Hoca həmişə ağıllı seçim eləyirdi. Mənim döyüşlərimdə olduğu kimi Cəbrayilin döyüşlərində düzgün seçim verirdi. Bir böyük qardaş kimi, müəllimimiz kimi həmişə arxamızda olub. Və Cəbrayil bir neçə dənə döyüşə girdi və onun üçün uğurlu oldu. Və artıq növbəti döyüşümə hazırlaşmağa başladım. Məşqlərimi yenə güclü davam etdirməyə başladım. Ondan sonra Sami Akın döyüş arasından təklif gəldi döyüş üçün. Rəqibim Ali Dincər Əfqanistanlı olacaqdı. Və onu araşdırmağa başladım. Yenə onunla boyu məndən çox yüksək idi. Çəkisi də məndən ağırdı. Yenə də mən qəbul etdim döyüşü. Və dedim ki, döyüşməyə başlayacağım artıq. Yəni, mən ilk döyüşümü çox uğurla qazandım. Onun üçün dedim, ikinci döyüşümdə uğurla başa çatdıracağım. Döyüşə çox yaxşı hazırlaşdım qardaşımın və müəllimin sayəsində. Çox yaxşı hazırlaşdım. Getdim yarışa. Yarışda artıq orada bambaşqa, birinci döyüşdən də tamamilə fərqli bir həyəcan oldu. Çünki rəqibim çox rahatdı. Və dedim ki, artıq şans yoxdur, yəni döyüşmək lazımdır. Və orada da yenə motivasiya çox yüksək idi və bizi sevənlər çox idi orada. Birinci döyüşdən artıq bir az, deyəlim, az bir miqdər sevinmişdimsə, burada daha çox yəni sevildim. Ondan sonra döyüşə çıxdım. Rəqibimin ayaq zərbələri mənə çox sarsıtdı. Amma yenə də döyüşü buraxmadım və sonacan, 3 round sonacan döyüşdüm. Döyüşün ortasında rəqibin müəllimi oradan səslənirdi yüksəkdən ki, ayağında zədə var, ayağına zərbə vur deyə. Və mən bunu orada ringin ortasında nə qədər həyəcan olursa olsun, mən yenə də onu eşidirdim. Ki, müəllimi deyir, ayağına vur, ayağına vur. Və mən onu gözləyirdim, o mənə ayaq zərbəsi atında mən yumruqlarla qarşılayırdım onu. 3 round axıra qədər döyüşdüm, düzü bir xal sayından məğlub oldum. Və bu məğlubiyyəti üzərindən atmaq üçün məşqlərimə çox güclü davam elədim və ondan sonra 3 döyüş keçirdim. 3 döyüşünü də yüksək bir şəkildə qazandım, 2 türk və 1 buqara qarşı. Və bu mənə çox motivasiya etdi. Ondan sonra məşqlərimiz biraz zəiflədi, çünki pandemi dönəmi yaxınlaşırdı, artıq pandemi dönəmi başladı. Artıq Naxçıvana yola düşdük, gəldik və burada mən qalmaq məcburiyyətində oldum. Qardaşım orada məşqlərini davam etdirdi və mən ona dəstək, mənəvi cəhətdən dəstək olmağa çalışırdım. Hər zaman danışırdıq, yəni nə rəqibi kim olacaq, məsələn onu izləməyində köməliyik, yəni nəyi üstün işləyir rəqib, nəyi zəif işləyir, onların hamısını qardaşıma mənəvi cəhətdən köməkli edirdim. Və artıq gəldi 3 il oldu ki, mən idmandan uzaqlaşmışdım.
Bizim üçün 2020-21 çox uğursuz oldu, çünki həm atamızı itirdik və Cəbrail belə deyək ki, döyüşlərdən uzaqlaşdı. Və bunu etməyinin səbəbi də o idi ki, çünki o istəyirdi ki, mən daha çox döyüşüm, çünki mən neçə illərdir əmək vermişdim. Naxçıvana qayıtdıqdan sonra mən təkrardan İstanbula qayıtdım, yeni döyüşməyə başladım və Cəbrail biraz daha ailənin yükünü üstünə almağa başladı və Naxçıvanda qaldı. Burada Naxçıvan Ləvənd Bulud Fight Club açdı və burada fəaliyyət, müəllim kimi artıq fəaliyyət göstərməyə başladı. Ondan sonra bir neçə müddətdən sonra mən də bura qayıtdım və Cəbrail ilə birlikdə burada müəllim kimi fəaliyyət göstərməyə başladı və bizim bir çox tələbələrimiz var ki, biz öyrəndiyimiz hər şeyi onlara da öyrədirik. Mən istəyərdim ki, Cəbrail heç döyüşü buraxmasın və bu yolda daha, çünki daha çox başarılı ola bilər. İndi hal-hazırda mən buradayam və burada məşqçili fəaliyyətimi göstərirəm və Cəbrail də elə bir qərar alıb ki, artıq döyüşlərə qatılsın. Yenə əvvəlki kimi bayrağımızı dalğalandırsın, vətənimizi təmsil eləsin. Mən inanıram ki, bu yolda o çox uğurlu olacaq və necə gözəl döyüşlərin qalibi olacaqdır. İldir Cəbrail müəllimlə bir yerdə məşq eləyirəm. Cəbrail müəllim həqiqətən çox əzimkar bir döyüşçüdür. Çox texnikli döyüşür, çox güclü döyüşür. Türkiyədə adlı sanlı arenalarda döyüşlərdə iştirak eləyibdir. Zaten Cəbrail müəllim döyüşə çıxanda biz onu internet üzərindən izləmişik. Cəbrail müəllim həqiqətən çox özünə arxayın, döyüşünə arxayın olan bir insandır. Məşqdə də tələbələr üçün yəni yaxşı bir müəllimdir. İdmançı idmanı sevməlidir, müəllim isə idmanı sevdirməlidir. Həqiqətən də Cəbrail müəllim idmanını istər gənclər olsun, bizlər olsun, idmanını sevdirən bir müəllimdir. Mənim ilk məşğul olduğum idman növü güləş olubdur. Həqiqətən güləşi mən sevərək başlamışam. Amma buna baxmayaraq, Cəbrail müəllimlə mən bu kickboks idman növünə başlayandan demək olar ki, mənim marağım daha çox kickboksa yönəlib. Həftənin 3 günü biz idmana gəlirik. İlk olaraq müəllim bizə simmə hərəkətləri verir, ondan sonra lapalar tutulur. Məndən şəxsi ayrıca məşğul olur, uşaqlarla ayrıca məşğul olur. Ümumiyyətcə, Cəbrail müəllim burada idmanla bərabər uşaqların tərbiyəsi ilə də məşğul olur. Bir idmançı olaraq səslənə bilərəm ki, bütün gənclərimiz, yeniyetmələrimiz fərqi yoxdur, hansı idman növü ilə olur olsun, idmanla məşğul olsun. Çünki idman sağlamlıqdır, gələcəkdir. Əsasən də yəni, Cəbrail müəllim kimi bir profesional müəllimin yanında idman eləmək məncə çox vacibdir. İnşallah Cəbrail müəllimin gələcəkdə uğurları daha da çox olacaq. Yəni buna inanırıq. Mən Cəbrail müəllimə arzu edirəm ki, gələcəkdə beynəlxalq idman arenalarında bayrağımızı dalğalandırsın, bizləri sevindirsin və mən Cəbrail müəllimin bir dostu kimi hər zaman onun yanındayam və hər zaman Cəbrail müəllimə dəstək olmağa hazıram.
2020-ci ildə qardaşımla belə bir qərar aldıq ki, artıq Naxçıvan Ləmənd Bulud Fight Club açaq və yəni bildiklərimizi, öyrəndiklərimizin hamısını yeni yetmə gənclərə öyrətməyə çalışaq. Artıq zal fəaliyyət göstərməyə başladı. Yəni çox az uşaq var idi. Çünki zal hələ təzə-təzə tanınmağa başlayırdı. Ondan sonra bir uşaq o birini gətirdi, o biri uşaq o birini gətirdi. Ondan sonra tələbələr çoxalmağa başladı və biz qruplar halında böldük. 2 qrup, həm böyüklər qrupu, balacalar qrupu deyə. Məşqdə idmançılara yumruğun necə atılması və yarışlarda hansı zərbələrin daha düzgün atılması və ayaq zərbələrinin necə düzgün vurulmasını öyrədirdi. Yəni bir sözlə kickboks nədir? Yəni onu öyrətməyə çalışırdı. Hal-hazırda indi 100-dən artıq uşaq var. Həm bunların bir neçəsi döyüşlərə çıxıb Naxçıvan çempionu dəfələrlə olub, Azərbaycan üçüncüsü olub. Bura gələn idmançıların bir çoxu tək döyüşmək üçün gəlmirlər. Həm arıqlamaq üçün, həm stres atmaq üçün, həm gücünü çoxaltmaq üçün, yəni güclü olmaq üçün, özünü qorumaq üçün gəlir. Bu idman növündə uşaqdan böyüyə hər kəs məşğul ola bilər. Və hər kəsə tövsiyə edirəm ki, yəni gəlib burada bizim zalımıza yazılıb məşq edə bilərlər. Həftənin 6 günü səhər 9-dan axşam 10-a qədər açıq olur klubumuz. Gələcəkdə belə bir planım var. Keçmişdə qoyduğum idmançı karyeramı artıq davam etdirmək istəyirəm. Artıq məşqlərimizə start verdik. Müəllimim, Etibar müəllim, həm qardaşım, həm də müəllimim olaraq üzərimdə çalışır. Məni qarşıda bir neçə döyüş gözləyir və mən orada o həyəcanı, o qazancı yenidən yaşamaq istəyirəm.